Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək, ölkədə və dünyada hansı səhiyyə xəbərləri baş verib. Kofenin ürəyə, qaraciyərə xeyirli olmağını bilirdinizmi? Bütün dünya bir ara kofenin ziyanlarından danışırdı. İndi isə araşdırmalar nəticəsində tamamilə əksini iddia edirlər. Baxaq görək, bu dəfə tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Ağayeva kofenin qaraciyərə necə xeyir olmağından nələr danışıb? Bir qrup alim müəyyənləşdirib ki, kofe ürək fəaliyyəti üçün faydalıdır, xüsusən ürək çatışmazlığı və insult riskini aradan qaldırır. Alimlər bu qənaətə müxtəlif detallar və ürək-damar sistemi arasında əlaqə tapmaq üçün apardıqları uzun müddətli araşdırmalardan sonra gəliblər. Nəticədə məlum olub ki, həftə ərzində içilən hər fincan kofe infarkt riskini 7%, insult riskini isə 8% azaldır. Digər elmi tədqiqatlarda isə məlum olub ki, kofe erkən ölüm riskini də aşağı salır. Son illərin tədqiqatları göstərir ki, kofe qaraciyərə də xeyirdir. Bu barədə Səhiyyə televiziyasında yayımlanan xüsusi xəbər buraxılışında tibb üzrə fəlsəfə doktoru Gülnarə Ağayeva danışıb. Bizim xəstələrimiz o sualı çox verir və sevindirici hal odur ki, mən bu suala həmişə müsbət cavab verirəm. Ona görə ki, son illərin tədqiqatları hətta onu sübut edib ki, kofenin qabulu qaraciyərə çox xeyirlidir. Kofe antioksidantlarla zəngin olan bir içkidir və əvvəllər əgər gipatoloqlar icazə vermirdilər kofeni qəbul etməyə, son illər əksinə o həmin o tədqiqatlar çapda nəşr olunandan sonra alimlər, bütün dünyada alimlər və həkimlər qaraciyər xəstələrinə kofenin qəbulunu məhdud etmirlər. Həkim bu tədqiqatların bir neçə araşdırma mərkəzi tərəfindən aparıldığını və eyni nəticə aldığını da vurğulayıb. Qatıq və bəhməz, hər ikisi insan canına, insan orqanizminə təbiətdən gələn məlhəmdir. Amma bu iki məhsulu bir-birinə qarışdırıb yiyənlər də var. Qətiyyən olmaz. Niyə? Bilmək istəyirsinizsə, o zaman diqqətlə hazırladığımız sujetə baxın. İllərdir can dərmanı olduğunu düşündüyümüz üçün birlikdə yediyimiz qatıq və bəhməzi qarışdırmaq əslində zərərliymiş. Mütəxəssislərin açıqladığı məlumatlar qatıq və bəhməzin qarşılaşdırılmasının zərərlərini üzə çıxarıb. Belə ki, qan hüceyrələrinin əmələ gəlməsini dəstəkləyərək qan azlığına yaxşı təsir edən bəhməz və kalsium anbarı olan qatıq birləşdikdə öz faydalarını itirir. Mütəxəssislərin verdiyi açıqlamalara görə tərkibində kalsium və dəmir olan qidalar qarışdırıldıqda bir-birinə mane olur. Ona görə də qatıq və bəhməzi ayrılıqda istehlak etmək daha doğrudur. Bu xəbərə funksional tibb həkimi Şumarə Qaracayevanın da münasibətini öyrəndik. Əgər bəhməz doğru şəkildə hazırlanarsa və qatıqla qatışdırılaraq qəbul edildiyi zaman vitamin tərkibində, bəli, qatıqın tərkibində kalsium olduğuna görə, ondan sonra zülalı bir qida olduğuna görə və eyni zamanda da laktobakteriyalar dediyimiz bakterial kultura olduğuna görə mənimsənilmədən aşağı düşdüyü üçün, yəni orada bir-birini mineralların mənimsənilməsinə problem yaratdığı üçün kalsiumun səviyyəsi mənimsənilməsi aşağı olacaqdır və dəmirin də mənimsənilməsi aşağı olacaqdır. Çünki bu hər iki mineral bir-birinin mənimsənilməsini pozur. İkinci bir cəhətdə düzgün olmayan, hazırlanan bir bəhməzdirsə və orada yanıq maddələri meydana gəlmişdirsə, biz qatığı da faydasız bir qidaya çevirəcəyik. Çünki həmin o yanıq maddələri olan, düzgün bişirilməyən bəhməzlə qatığı qatışdıraraq qəbul elədiyimiz zaman orada yanıq maddələrinin, sərbəst radikalların miqdarı artaraq orqanizm üçün zərərli təsir göstərəcəkdir. Bu və digər maraqlı xəbərləri isə sağlamolun.az saytında oxuya bilərsiniz. Burun əməliyyatı qapalı keçirilməlidir, yoxsa açıq bunların hansı ziyandır, hansı daha təhlükəsizdir? Bu barədə Səhiyyə televiziyasında hər səhər yayımlanan sağlam səhət verilişində plastik cərrah Mahir Əliyev danışıb. Baxaq görək, uzman doktor nələr deyib.
burun əməliyyatı etmək istəyənlər açıq yoxsa qapalı üsulu seçməlidir. Əlbəttə, həkiminizin orqanizminizə uyğun gördüyü üsulu seçməyiniz daha doğrudur. Amma hər iki versiyada əməliyyat məqbuldursa, hansını seçmək daha təhlükəsizdir? Qapalı əməliyyatın daha müasir və təhlükəsiz həll olduğu iddiaları doğrudurmu? Səhiyyə televiziyasının həftə içi hər gün yayımlanan Sağlam Səhət proqramında qonaq olan uzman plastik cərrah Mahir Əliyev məsələyə münasibət bildirib. Qapalı üsulla nəticə daha gözəl alınır, açıq üsulda filan olur kimi məfhumlar çox yanlış bir məfhumlardır və sadəcə də söylədiyim kimi reklam xarakterli yazılardır bunlar. Hər iki halda pasiyentin arzuladığı və həkimin verə biləcəyi nəticəni vermək mümkündür. Təbii ki, məsələn, mən açıq üsulu, qapalı üsulu etdikdən bir iki il sonra təkrar yenə də açıq üsulla əməliyyat sayılarımın sayı artdı. Nəyə görə? Bir müəyyən bir məhdudiyyət verir qapalı rinoplastikada. Məsələn, burun qığırdaqlarının üzərində müəyyən manevrləri etmək, arada müəyyən dəstək qığırdaq strukturlarının yerləşdirilməsinin istifadəsi istər, burun daxilində, burun ara kəsməsində olunan işlərə məhdudiyyətdə, işlərdə bir məhdudiyyət yaradır. Yəni, dolayısıyla cərrahın görüş sahəsinə azaldır və əl manevralarını müəyyən dərəcədə, az və çox dərəcədə, müəyyən dərəcədə məhdudlaşdırır. Amma yenə də hər iki halla əməliyyat edirəm. Axır vaxtlarda daha çox üstünlük verdiyim açıq üsuldur. Uzman plastik cərrah Mahir Əliyev plastik əməliyyatların yaş həddi qaydasına da etiraz edib. Əməliyyat adətən təbii ki, bir yaş məhdudiyyəti var. Adətən 18 yaş deyirlər, hətta son illərdə, son 3-5 ildə 16 yaş tərəfdarları olanlar da var. Birinci növbədə burada bir yaş kriterisi var. Bayaq verdiyi sual ki, hər insan elətdirə bilərmi? Əsl buradakı götürülən parametr fiziki inkişafın, yəni boy inkişafının və dolayısıyla da skelet inkişafının dayanmasını aşkarlamaqdır. Adətən, məsəl üçün, 16 yaşında, 15 yaşında hətta müraciət edənlər olur. Təbii ki, 15 yaş göstərici deyil. Mümkün olduğu qədər hətta mən 18 yaşında çox da tərəfdarı deyiləm. Mənə görə ümumiyyətlə bu tip əməliyyatların 20 yaşdan sonra olması ki, bildiyimiz kimi insanlar var ki, hətta 18-20 yaş arasında da bir inkişaf gedir. Və biraz daha irəli yaşlarda olunmasın tərəfdar. Yəni, bu mənim şəxsi fikrimdir. Bir, həm fiziki inkişaf kriteridir burada, yəni skelet inkişafının formalaşması, dayanması daha doğrusu. İkincisi də əsas, bununla paralel mənim üçün bir o qədər də vacib olan kriterlərdən biri də bir də psixoloji göstəricidir. Psixoloji göstərici, yəni ki, 18 yaş doğru. Sonra fikrin dəyişə bilər. Fikrin dəyişməkdən xaricində daha həyatı yeni-yeni anlamağa başlayan bir 18 yaş elə orta məktəbdən təzə yeni ayrılmış, universitet həyatına başlamış və yaxud da ki, iş həyatına başlamış bir yaş dövrüdür. Bir adaptasiya kimi bir dövrdür məncə və bu insanların bu dövrdə rinoplastika elətdirməsi və əməliyyatdan sonra təbii ki, bu parikmaxıra gedib saçınızı kəstirmişsiniz, bu bir cərrahi müdaxilədir, ümumi anesteziya altında icra olunan istər-istəməz. Hər bir əməliyyatda olduğu kimi rinoplastika əməliyyatından sonra da müəyyən bir rehabilitasiya bir periodu var. Yəni, həyatın bu cür bu qızıl vaxtında 18 yaşındakı ən artıq yeni bir həyata atıldığınız bir vaxtda əməliyyatın olmasına çox da sizə isti baxmıram açıqcası. Verilişin tamamını Səhiyyə televiziyasının sosial şəbəkələrində izləyə bilərsiniz. Sadəcə fast food restoranlarında deyil, evdə bişirdiyimiz kartof qızartması da insan orqanizminə kifayət qədər ziyanlıymış. Təkcə onu deyim ki, beyni sıradan çıxardır. Xüsusən də övladlarınızı məhz bu qidadan uzaq tutun. Səbəbini bilmək istəyirsinizsə, o zaman bu sujeti diqqətlə izləyin. Diyetoloq Yelena Salamatina tez-tez qızardılmış kartof istehlakının beyin üçün mümkün mənfi nəticələri barədə danışıb. Diyetoloq vurğulayıb ki, yüksək glisemik indeks qızardılmış kartofu orqanizmdə müxtəlif patoloji proseslər yaratmağa sövq edir. Onun sözlərinə görə, qaynadılmışdan fərqli olaraq qızardılmış kartof yüksək glisemik indeksə malikdir və bu tez-tez iltihaba, qanda glukoza səviyyəsinin artmasına səbəb olur. Bu proseslər öz növbəsində qan damarlarının divarlarında xolesterin lövhələrinin əmələ
gəlməyinə səbəb ola bilər ki, bu da qan dövranına maneə törədir və beynə lazımi maddələrin verilməsini pozur. Beyində oksigen və qida çatışmazlığı başlayır. Bu da problemlər yaradır. Beyin parçalandıqca neyronlar ölür, deyə Salamatina izah edir. Xanımlar, yazın gəlişinə hazırsınızmı? O zaman bu videonu mütləq izləyin. Çünki çəki atmağa indidən başlasanız, yaz gələnə ürəyiniz istədiyiniz formada olacaqsınız. Amma bu sujet sizə həm də necə sağlam arıqlamaq lazımdır, onu da göstərəcək. Artıq çəki yığmaq asandır, lakin indi onlarla mübarizəyə başlamasanız, yay tətilinə qədər qurtulmaq çətin olacaq. Bunun üçün artıq çəki ilə mübarizənin sadə və təsirli yollarını bilmək kifayətdir. Bunu rusiyalı genetik Alina Levina deyib. Hər şeydən əvvəl mütəxəssis arıqlama gündəliyi saxlamağı tövsiyə edib. Bu gündəlikdə real məqsədləri və onlara nail olmaq üçün son tarixləri, eləcə də uğurları qeyd etmək lazımdır. Təbii ki, gündəlikdə yediklərinizi qeyd etməyi də unutmamalısınız. Əvvəlcə arıqlama prosesi plana uyğun getmirsə, özünüzü tənqid etməyin. Bu yanaşma qısa zamanda sizi həvəsdən salar. Levina hesab edir ki, hətta kiçik nəticələr üçün də özünüzü tərifləməyə başlamalısınız. Mütəxəssisin daha bir tövsiyəsi qida qəbulunu ötürməməkdir. Çünki vaxtında yemək yeməmək sizi daha çox acdıracaq. Günün ən vacib yeməyi isə səhər olmalıdır. Səhər yeməyinin tərkibində kifayət qədər zülal mütləqdir. Genetik həmçinin qida rasionunuza daha çox liv əlavə etməyi, kifayət qədər su içməyi, şəkərli içkilərdən uzaq durmağı məsləhət görür. Bundan əlavə, mütəxəssis 8 saat yatmağın və idmanla məşğul olmağın da vacibliyini izah edir. Ölkəmizdə mütəxəssislər arasında keçirilən daha bir maraqlı və beynəlxalq konfrans haqqında materialımız var. Birlikdə izləyək. Yanvarın 27-sində Bakıda Badamdar Hotel and Residence-də Azərbaycan Urologlar Asosiasiyası, Azərbaycan Andrologiya və Reproduktiv Təbabət Asosiasiyasının təşkilatçılığı ilə 21-ci Azərbaycan Urologlarının simpoziumu və 2-ci Beynəlxalq Bakı Androloji Zirvəsi keçirilib. Konfransın sədrləri akademik Südeyev İmamverdiyev və professor İlham Əhmədovdur. Simpoziumda İngiltərə, Yunanistan, Türkiyə, Rusiya və Azərbaycanın dəyərli alimləri iştirak edib. Konfrans iştirakçılarının apardığı fikir mübadiləsi gələcəkdə urologiya və andrologiya sahəsində pasientlərin müalicəsində ciddi effektiv nəticələrin əldə olunmasına imkan yaradacaq. Tədbirdə urologiya və andrologiya sahəsində ən müasir avadanlıqların istifadə edilməsi qaydaları və onların təcrübi nəticələri sərgilənib. Konfransda vacib hadisələrdən biri Avropa Andrologiyasının ekspertlərinin də iştirakı olub. Androloji və uroloji asosiasiyaların birlikdə keçirdiyi zirvə konfransı çox bir gözəl bir dövrə təsadüf eləyir. Zəfər bayramımızdan sonra ölkəmizi tam azad olunmasıdır. Bayraqlarımızın ölkəmizin bütün regionlarında ucalması bir dövrünə təsadüf eləyir. Bunun xüsusi əhəmiyyəti var. Çünki bu sevinç hisslərini yaşaya-yaşaya iş görməyin xüsusi yeri var, xüsusi əhəmiyyəti var. Bu konferensiyanın əlbəttə ki, böyük əhəmiyyəti var. Bizim qonaqlarımız var həm Türkiyədən, həm Rusiyadan, həm Almaniyadan və bu konferensiyanın fikir mübadiləsi apararaq bu günləri Azərbaycan urologiyasının, andrologiyasının səviyyəsini meydana qoymaq və eyni zamanda da dünyada bu günləri bu sahədə olan böyük mütəxəssislərin çıxışı ilə bizim nəyi daha da təkmilləşməyə ehtiyacımız var. Fikir mübadiləsini aparmaqla biz hansı səviyyədəyik və hansı səviyyəyə doğru can atmalıyıq, yol getməliyik düşüncəsi ilə bu yaşamalıyıq əhəmiyyəti xüsusi yer tutur. Bax, ona görə də bu konferensiyanın əhəmiyyəti çox böyükdür. Fikir mübadiləsi və Azərbaycan səhiyyəsinin
Azərbaycanın biz ki müəyyən sahəsini bu günləri təmsil edirik. Bu sahəni elə öyrənmək, bizim həkimlərimizin bu sahədə elə təcrübə əldə etmək ki, Azərbaycan vətəndaşı ehtiyacı olanda başqa ölkələrə getməyə ehtiyac duymasın. Öz vətənində öz müalicəsini təmin eləyə bilsin. Zirvəsində burada olmaq bizim üçün böyük bir onur. Bizim Azərbaycanla ilişkilərimiz çox eski dövrə dayanıyor. 20-25 yıl öncə Südəyif İmamverdiyev rəhbərliyində İlham Mahmudov kardeşimizle İstanbul'da geçirdiğimiz süreden sonra Azerbaycan'da androloji, üroloji son derece inkişaf etti. Daha önce de zaten sempozyumlar düzenleniyordu. Bu toplantı dediğim gibi 21. toplantı, aynı zamanda androloji zirvesi 200'e yakın hemkarımızın katılımıyla gerçekleştiriliyor. Türkiye'den de bizim son derece değerli konuşmacılarımız var. Volkan Turcu kardeşimiz, Murat Binbay kardeşimiz, Ali Ersin Zümrütbaş, Hakan Taşkapı, Bahadır Ermeç gibi arkadaşlar kongreye katılım sağlıyorlar. Bu ilişkiler artarak devam edecek. Akademik işbirliği. Ürolojide alt branşlar var ve alt branşlar işte androloji, inkontinans, idrar kaçırma, kanser, pediatrik üroloji, endoroloji, transplantasyon gibi alt branşlar var. 5-6 tane alt branş var. Bu alt branşlarda her yıl hem bilimsel açıdan hem teknolojik açıdan gelişmeler oluyor. Dernek de bu gelişmeleri son derece yakından takip ederek bu beynelhalk konuşmacıları Türkiye dışında da davet ederek Azerbaycanlı ürologların eğitimine katkıda bulunuyor. Aynı zamanda dünyada üretilen bilgi, yeni bilgi de meslektaşlarıyla paylaşılmış oluyor. Bizim oturumda, androloji oturumunda penis protezi, mutluluk çubuğu diyoruz biz. Türkiye'de bilmiyorum sizin burada Azerbaycan'daki şey nasıl, terminoloji. Peyronie hastalığı, penis eğriliği, medikal tedavisi ve cerrahi muhalicesi konuşuldu. Aynı zamanda işte testisten sperm elde etme konusunda bir konuşma vardı. Ve son bölümde ise robotik böbrek tümörü konuşuldu. O onkoloji ile alakalı ama bizim oturumun içinde o da mevcuttu. Burada olmaktan son derece bahtiyarız. Zaten açılış konuşmasında da Azerbaycan'ın sevinci bizim sevincimizdir. Üzüntüsü, derdi, yeis deriz biz. Yeisi bizim yeisimizdir. Sloganı gereğince bu sevinçli günde ortak şeyi, şöleni paylaşmak bizim için büyük onur, gurur. Mən qeyd edəməliyəm ki, bu 21-ci Azərbaycan urologlarının və androloqlarının simpozyumu eyni zamanda Bakı Beynəlxalq Androloji Zirvəsi bugün baş verir. Bu hadisə bizim üçün çox əlamətlərdir Azərbaycan elmi üçün. Urologiya elminin inkişafında bu toplantıların böyük əhəmiyyəti var və bu toplantıda 5-6 ölkədən xarici qonaqlarımız var. 200 Azərbaycan uroloqu və androloqu iştirak edir. Toplantıda ən önəmli məsələlərdən birisi də odur ki, bu toplantıda Avropanın androloji ekspertləri, Profesör Doktor Ataş Qadoğlu, İtaliyadan Andrea Kokki, Rusiyadan Anar Pənahov, o cümlədən dediyim Türk profesorları təxminən bir komandada 6 kişi olmaqla təşrif buyurmuşlar. Kongrenin əsas amacı bilgi artırmaq, bir-birimizdən təcrübə müalicəsi aparmaq və bu bilgilərin sonunda da xəstələrimiz daha effektiv müalicə etməkdir. Bildirməliyəm ki, bu kongre zamanı biz Azərbaycan androloqları olaraq bugün artıq Avropanın androloji protokollarını tərcümə etmişik Azərbaycan androloqunun idarə heyəti tərəfindən və bu bütün uroloqlara və androloqlara paylanacaq. Bu o deməkdir ki, artıq Azərbaycan uroloqları, androloqları protokollarla işləyəcəklər, Avropa standartlarla işləyəcəklər. Düşünürəm ki, bu günkü yeni texnologiyanın tətbiqi və yeni təcrübələrin bir-birindən müvadiləsi daha effektiv müalicə etmə imkanını artıracaqdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə Televiziyasında hər axşam saat 7-də izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.